Kəsə salam. Bu gün mən sizinlə çox maraqlı bir video paylaşacağam, hansı ki bu video onlayn biznesdə qazanan xanımlarla bağlıdır. Daha doğrusu həmin xanımları bu videoda birləşdirdim. Onlar üçün 5 sual hazırladım. Çox sağ olsunlar hər biri. Məni qırmadılar və mənim suallarımı cavabladılar. Təşəkkür yəni, edirəm. Gəlin baxaq görək necə cavabladılar və Yuju Group komandasının sahibkar xanımlarını tanıyaq. Salam. Mən İmadov Leyla. Mən Cəmilə. Mən Səbinə. Mən Yağut. Bu gün onlayn bizneslə bağlı 5 suala cavab verəcəm. Əla, gəlin birinci sualdan başlayaq. Biznes qurmağa necə qərar verdiniz? Əslində həyatda heç bir zaman biznes qurmaqla bağlı hər hansı bir planım olmamışdı. Amma o dövrdə bu iş mənə təklif olunanda mən düşündüm ki, Bizneslə bağlı yox, özümlə bağlı bir sıra tələddürlərim var idi ki, görəsən məndə alınarmı? Amma bir neçə gün düşündükdən sonra qərara gəldim ki, qoşulum. Bu biznesi başlayıb. Aməlik biznes qurmağa necə qərar verdim? Əslında mənim biznes qurmağa heç bir fikrim yox idi. Mən özüm üçün sadəcə iş axtarırdım. Əl ayə bir iş ə çəki muhasib Kassilova ilə işləyirdim. Amma o işlərindən yorulmuşdum. Düşünürdüm ki, özüm üçün freelance iş tapacam. Onu evdən idarə edəcəm, amma aylıq qazanc edəcəm. Ay nə isə ki bir gün sosial şəbəkədə mən elanlar qıras gəlirəm. Və orada yazılmışdı ki, a, administrator tələb olunur və iş evdən idarə olunur. Bu məni cəlb elədi və mən dərhal yazdım. Öyrəndim nə işdir. Məni təbii ki hər şey qəliyyə etdiyi üçün mən qoşulmağa qərar verdim. Necə qərarə gəldim biznes qurmağa? Əslində heç bir yəni düşünmürdüm bu haqqda. Sadəcə öz biznesim var idi, kiçik biznesim bu biznesdən əvvəl. Ə, və ora qoyduğum sərmayə gedər, qazana bilmədim orada. Çox vaxt itirdim. Və elə bir iş axtarırdım ki, evdən işləyim. Evdən işləyim və çox pul əslində düşünmürdüm. Düşünürdüm ki, heç olmasa özümü idarə etmək üçün 200-300 manat evdən çıxmadan qazansam bəsindir. Və belə bir iş rastıma gəldi. Yəni ki, Instagram-da bir gün gördüm elanı. Yazdım, maraqlandım və biznes haqqında danışdılar, imkanlar haqqında danışdılar. Mənə çox uyğun gəldi bu imkanlar və mən özümü təbii ki, sınamaq istədim və belə başladım biznesə. Çünki sadə maaşlı işdə özümü inkişaf etdirə bilmədiyimi yalnı göstərə bilmədiyimi, gəlirin məni qane etmədiyini və vaxtımın boşa getdiyini anladım. O zaman işdən ayrıldım və bütün vaxtımı bu biznesə sərf etdim. İkinci sual. Niyə Yojik Group-u seçdiniz? Çünki Yojik Group səninlə eyni düşüncə tərzinə malik olan həm fikir insanların əhatəsi deməkdir. Yojik Group möhkəm və birlik olan bir komanda deməkdir. Joje Group sadəcə komanda yox, ailə deməkdir. Joje Group sürətli inkişaf deməkdir və Joje Group xəyallarını gerçəkləşdirmək üçün bu sistemdə sənə çizilmiş bir yoldur. Niyə məs Joje Group əslında demə bu biznesə qoşulanda Joje Group hələ ki belə deyərlər ki, qurulmamışdır və qurulcu varından biri yəni Mən sadəcə bu biznesə elan gördüyüm insana inanaraq gəldim. Mən onun qazanclarını görərək bu biznesə qoşuldum. Və sadəcə o andan bəli mənim arzularım sonsuz oldu və mən də istədim ki, öz şəxsi biznesim olsun və böyük komandam olsun. Çünki yorub qurub Azərbaycanə onlayn iş sistemini gətirən ilk və mənə görə A savadlı ən, ən gözlü komandadır. Çünki belə mükəmməl və hazır iş sistemi, üstəlik şəbəkə biznesindən bu qədər xırdalıqlarına qədər onlayn təlimlər vasitəsilə tamamilə pulsuz öyrədən İkinci bir komanda yoxdur. Əslində belə deyim də, mən heç nə seçməmişəm. Sadəcə dediyim kimi onlayn biznes təklifi gördüm. O zaman mən heç bilmirdim ki, bu Joju qrupdur və ya yaxud başqa bir e, nəsə şirkətdir. Sadəcə düşünürdüm ki, kosmetika ilə bağlı nədirsə, mən kosmetikanı çox sevirəm. E, yəni düşünürdüm ki, mənə uyğun gələr. İmkanlar və şərtlər mənim xoşuma gəldiyi üçün mən artıq maraqlı deyildim ki, bu hansı şirkətdir, bu nə qrupdur və s. Artıq işə başlayandan sonra imkanları görəndən sonra, şərtləri görəndən sonra ə, mən ondan sonra bilmişəm ki, Yoju Group, yəni qrupumuzun adı mənim də apəl olduğum qrupun adı, qeydiyyatdan keçdiyim qrupun adı Yoju Group. 3-cü sual. 21 günlük gəliriniz nə qədərdir? İlk dəfə gəlirə çıxan zaman bu hardasa 1300 manat civarında edirəm. Hal-hazırda isə davamlı olaraq 21 gündən bir 450 manat qazanıram. Bu isə aya 600 manatdan çox pul deməkdir. Təbii ki, bu gəlir stabil qalmır. İnkişaf etdikcə gəlir də artmaqdadır. 21 gündən bir gəlirim isə manatdan yuxarı olur. Amma əsasən bu getdikcə artır. Um, gəlirim, 21 günlük gəlirim Ə Hal-hazırda, belə deyim də, ən azı 700 manatdı gəlirəm ən azı və 1000 manata qədər çatır. Rütbəmə görə 1000 manata qədər çatır və təbii ki, daha çoxunu istəyirəm, çünki o çoxlar bilir ki, burada var. Hal-hazırda, yəni hər 21 gündən bir mənim əldə etdiyim qazanc 2000 manatdan yüksəkdir una novaretə deyək ki bizim şirkətimizdə sadəcə gəlir deyil, burada daha çox imkanlar var. Məkafatlar 1500 dollar məkafatlar, texnikan, şirkətin özündə inkiyaftıyam və xüsusiyyətidirəm Türkiyəyə, Taylanda və bunun üçün hər şeydən təyyədir. 4-cü sual. Evdən işləyərək pul qazanmaq necə hissdir? Əslində bunun üçün biraz düşünmək lazımdır. Cavabını bilsək də Dərhal cavab soruşsaq, deyəcəm ki, möhtəşəm hissdir. Kurslarda çalışmışam, daha sonra şirkətlərdə çalışmışam. Amma bildiyiniz kimi, o işlərdə çalışmaq bizim üçün o qədər də perspektivli, inkişafa gedən bir yol demək deyil. Və hal-hazırda belə bir işdə çalıştığıma görə Oturub bəzən düşünürəm ki mən həqiqətən o dövrdə zaman itirmişəm. Bu mümkündür. Mən evdə işləyərək pul qazana bilərəm. Qısaça olaraq bu super hissdir. Evdə çalışaraq pul əldə etmək necə bir hissdir? Əslində çox gözəldir. Çünki mən hər zaman məzun işdə çalışanda bohatdə fikirləşirdim. Nə zaman əsl sevdiyim işi görəcəm? Mədər olmadan, budinlik olmadan, çünki səhərlər oyanmaq mənim üçün ən ağır bir işdir və bu məndə məktəb illərindən qalıb. Mən məktəbə gedəndə bu dinlik çalan da hər zaman ağlayırdım. Və işə gedəndə həmçinin ki, mən getmək istəmirəm, söndürürəm bu dinliyi, amma məcburiyyətdən getmək vəzifəmdir. Və ona görə də insanlar düşündiklərini də əldə edir. Bu elə bir sualdır ki, təb təbii ki, bu möhtəşəm bir hissdir. Evdən çıxmadan qazanmaq, vaxt-vaxtın da bilmək ki, sən evdən çıxmamısan, sərsə peizən bir parası qaçmamısan, hamsa bir müdirin sözünü götürməmsən, hamsa kliyentlərin sözlərini götürməmsən və ə, yəni istədiyin qrafiklə çalışırsan, vaxt-vaxtında da buna görə pul alırsan, həqiqətən bu möhtəşəm bir hissdir. Maaşlı işdə kiminsün sən səhərdən axama kimi çalışdığım, üstəlik bundan qat-qat daha az qazandığım vaxtla müqayisə elədiyimdə Hər zaman bunun fərqində oluram. Mükəmməl hissdir. 5-ci sual. Sizcə onlayn biznesdə qazanmağın 3 sirri nədir? Mən deməzdim ki, biznesdə, məhz bu biznesdə hər hansı bir sirr var qazanmaq üçün. Sirrimiz sadəcə odur ki, hazır sistem var. Bu sistemi öyrən və tətbiq et. Əgər öyrənəcəksənsə, özünə vaxt zaman verəcəksə və hər zaman lider düşüncəsində olacaqsansa bunu tətbiq etməyi də bacaracaq. Mənim fikrimcə onlayn biznesdə qazanmağın sirrləri əslində yoxdur. Çünki biz insanları etap-etap və ya digər ki, bu həftə onlara məlumat veririk. Sadəcə əgər siz onlayn biznesə qoşulursunuzsa, sadəcə so sizin ən birinci ə, səbirli olmanız lazımdır. Çox çalışmanız lazımdır və əhəmiyyətlə kənardan gələn sözləri heç birini dinləməmək lazımdır. Və yalnız bucuc, yəni bu mənim sizə təfsiyən bir əgər təfsidə başlamaq istəyirsə də bu videoya baxaraq, bu mənim sizə olan təfsiyən çox düşünməmək, dərhal başlamaq, çünki risk yox, sərmayə yox. İkinci başlayandan sonra heç kimi dinləməmək, kərl olmaq, çor olmaq, ətrafdan deyilənlərə və üçüncü də sadəcə bir işi başladınsa sona qədər çatmaq və inadkar olmaq. Hətta bəzi çətinliklərin qarşısında belə inadkar olmaq. Öz disiplini inkişaf etdirmək, ətrafa fikir verməmək və öz işinin özəlliyinin fərqində olmaq, yəni qadrını bilmək.